İsam Əli Yahya İmad 1968-ci ildə Yəmənin Səbbar kəndində Sələfi Vəhabi cərəyanına tabe olan ailədən adan olub. İmad ailəsi xüsusən də atası və əmsi Yəməndə Vəhabi hərəkatının təsisçiləri olaraq məşhurdular. Şeyx İsam İmad ibtidai dini təhsilini Yəməndə Səudiyəyə bağlı Vəhabilərə məxsus akademiyada almışdı. Yaşadığı mantiqədə bir çox Vəhabı alimlərindən, o cümlədən Əllamə İmronidən sələfi fiqhi dərslərini almışdı. Sonra isə dərslərini çamilləşdirmək üçün Səudiyəyə getmiş və İmam Məhəmməd ibn Səud Universitetində İbn Bazdan dinin əsasları və hədis elmini öyrənmişdi. Vəhabili dövründəki əsas ustadları Qazi Məhəmməd ibn İsmayil İmrani Şeyx İbn Baz, Şeyx Ömər Həkimi, Ustad Ömər Tərmum, Şeyx Əhməd Salame və Qazi Abdullah İbn Nəcd olmuşdu. Kitabları Sələfilik dövründə Şiəlinə əleyhinə 12 imamçı Şiəliyi və qulat arasında əlaqə kitabını yazmışdı. Şiəliyə qəbul edəndən sonra isə həmin kitabə tənqid olaraq 12 İmamçı Şiəliyinin həqiqətləri və xüsusiyyətləri və ya Vəhabilikdən Şiəliyə yolum kitabını yazmışdı. Digər kitabları Vəhabilərlə dialoqun yeni və doğru metodu. 12-ci İmamın qeybini necə tanımaq olar? Və Vəhabi şeyxi Osman Xəmislə müzakirəsinin yazılı mətni olan Əzzilzal kitabı və digər kitabları da mövcuddur. Və 7-ci üslub. Sahabələri 12 xəlifədən üstün göstərən hədislərin qondarılması. Abdullah ibn Öməri İmam Həsən Hüseynindən üstün göstərmək. 1-ci və 2-ci xəlifəni İmam Əlidən üstün tanıtmək. Zəhrinin məsələn İmam Bağirdən üstün göstərmək. Əhməd ibn Hanbali İmam Kazimdən üstün göstərmək və beləcə güman edirdilər ki, bu qondarma üstünlüklərlə 12 xəlifə məsələsini örtbasdır edəcəklər. İmam Əlini, Həsəni, Hüseyni, Həsən əskərini İmam Mehdi-ni aradan aparacaqlar. Çalışırlar göstərsinlər ki, İmam Mehdi Həsən Əskərin oğulu deyil. Başqa Mehdidir. Doğulmayıb, hələ doğulacaq. Bu da başdútmadır. Bu Yahudilərin sözünə oxşadı. Deyirdilər ki, İsa hələ doğulmayıb. O, axır zamanda doğulacaq. Amma İsa gəldi də semaya qaldırıldı da ona incil nazil oldu da və bütün bunlar baş verdi. Amma yahudilər hələ də İsanın doğulmasını gözləyirlər. Həmçinin imamların onlarla müxalifəti. Yəni zalım rəhbərlərə itaatın vacib olmaması. Şiə imamları təkid edirdilər ki, Firona, Yezidə və ya Şarona itaat eləmək tovhidə zidd sayılır. İtaət tovhidinə. İtaət tovhidinə. Allah Teâlâdır. Kimə itaat olunmasını müəyyən edən. Ağzğınlara itaat edən ayətül Kürsi və başqa ayələr əsasən zalımların vilayətinə daxil olmuş olur və Allahın vilayətindən xariz olur. Küfrə düşür. Çünki zalımın vilayəti Allahın vilayətinin müqabilindədir və hər kim zalımların vilayətinə daxil olsa, Şarun kimi, Firun kimi, Yezid kimi ibnə Mərvan kimi, Harun ər-Rəşid kimi həqiqətdə zalımların vilayətini daxil olur. Və o Firona Musanın müqabilində itaat edir. İbrahimin müqabilində Nəmruda itaat edir. Onlar Quranda sabit olunmuş məsələlərdir. Kim Qurana aşiq olsa, Quran təlimləri ilə yaşasa, Qurana əsasən yaşasa, Quranla çox ünsiyyət qursa 12 xəlifə hədisini azğınlara aid edə bilməz. Başqa bir məsələ isə imamların müqabilində əsərlər yazmaq. Əbu Cəfər Mənsur Malikə əmr etdi ki, kitab yazsın. Adını müvəttə qoysun. Yəni insanları sıxışdırmaq. Malikin müvəttəsi ilə insanları əzmək. Abbasî sultanı əmr etdi ki, Malik Mədinədə olduğu müddətdə heç kim fətva verməsin. Bu plan da baş tutmadı. Baxın, Şiə imamlarının əsərlərinə. Mən 30 ildən çoxdur ki, imamların əsərlərindən həzz alıram. İmamların rəvayətlərinə böyük fərq var. Hazğınların kitab yazmağı əmr etmələri ilə kitab və İmam Baqirin səhabələrinə kitab yazmağı əmr etməsi arasında İmam Sadiqin səhabələrinə kitab yazmağı əmr etməsi arasında İmam Əlinin, İmam Həsənin, Hüseynin, Zeynalabidin, Kazimin, Həsən Əskərinin arasında çox fərq var. Fərqləri görürsən. Allahın inayəti ilə yazılmış əsərlərlə Firqon və azğınların əmri ilə yazılmış əsərlər arasında. 10-cu əsr. Rical elmini aliməhammədi aşağılamaq üçün istifadə etmək. Və imamların səhabələrini alçaltmaq üçün. Yahya Qattan Rical elminin böyülərindəndir. Əməvi və Abbasi araşdırmalarını örtbasdır edib. Və həm də İmam Cafer Sadiq haqqında pis danışıb. Tənə vurub İmam Sadiqə. Bu üslubda məğlub oldu. Hətta Əhlüsünnə, hətta Sələfil, hətta Vəhabilər də çoxlu alimə və çanalar vurdular amma İmam Cəfər Sadiqə məqamını aşağılaya bilmədilər. Ne Şafeilər, nə Həmbəlilər, nə Məlikilər, nə Əbodiyələr, nə Zeydilər heç kim. Buna görə də Əhlüsünnədən çoxu çalışdı ki, Yahya Qattanın iftiralarını cizdətsinlər. Buna görə də görürük ki, çox Əhlüsünnə Ya Ya Qattanın iftiralarına müqabilində İmam Sadiqi müdafiə ediblər. Amma bu cəhətlər var idi. Dəyimiz kimi, Allahın qarşısında dayanan hər bir şey məğlubdur. Uğursuz cəhətlərdir. 11-ci üslub Ali Muhammad məzhəbinə qara yaxmadır. İbn Xəldun gəlib Ali Muhammad məzhəbi azğındır deyir. Baxın, Ali Muhammad məzhəbinə azğınlıqda ittiham edir. Bu da həmçinin Əməvi siyasəti idi. Siyasət Əməviyyə. Buna görə Məhəmməd Abdullah deyirdi. Allah lənət eləsin siyasətə. Siyasətlə məşğul olana, siyasətə qarşana, sin hərfinə. Əməvi siyasətindən söhbət gedir. Ali Məhəmməd siyasətindən yox. İslami, Quran siyasətindən yox. Bu qədərlə kifayətlənirəm. İnşallah gələcək görüşlərdə